ATV Aktual'da bugün de günümüzün en aktual mövzusu olan koronavirüsü müzakirə edəcəyik. Studiyamızın qonağı Milli Məclisin Səhiyyə Komitəsinin üzvü, milletvekili Doktor Müşfiq Məmmədlidir. Hoş gəlmişsiniz doktor. Sizə doktor deyə müraciət edəcəm. Çünki bugünlərdə əsasən doktorlara daha çox ehtiyacımız var. Doktor, koronavirusun son günlər müşahidə edirik ki, belə deyək, yoluxma faizi kəskin şəkildə artıb. Çox təəssüf ki, həyatını itirənlər arasında gəncləşmə var, belə demək mümkünsə. Hətta son günlərdə biz dalbadal çox gənc yaşında həmkarlarımızı belə itirdik. Çox təəssüflə bunu qeyd edirik. Görünən odur ki, koronavirusun ikinci dalğasını çox ciddi fəsadlarla yaşayırıq. Bunun səbəbi nədir sizcə? Bunun səbəbi bir neçə səbəbləri vardır. Biz bir neçə səbəblər dedikdə biz bir şey nəzərdə tutmalıydıq ki, yəni havaların soyuması ilə əlaqədar olaraq həm immun sisteminin zəifləməsi ümumiyyətlə insan orqanizmində, həmçinin də qış mövsümü ilə əlaqədar olaraq orqanizmdə xarakterik olan bioritimlər, biodəyişikliklər, bunlar təbiidir. Yəni, yəqin ki, diqqət edirsinizsə, biz yay aylarında, pandemiya olmamışdan qabaq, yay aylarında xəstəliklərimizi daha az müşahidə edirik, nəinki soyuq qış aylarında. Bu məsələlər vardır. İkinci məsələ ondan ibarətdir ki, koronavirusun təbii ki, gedişi müxtəlif kliniki formalarda müşahidə olunur və istər-istəməz bütün virus infeksiyalarında təbii ki, mutasiyalar mümkündür, xəstəliyin daha ağırlaşdırma istiqamətində dəyişikliklərin olması mümkündür. Bu faktor da vardır. Amma əsas faktor dediyimiz kimi qış aylarında yanaşı yuxarı tənəffüs yollarıyla paralel şəkildə koronavirus infeksiyasının getməsi, bu da daha çox ağırlaşmaların meydana gəlməsinə səbəb olur. Bir də yoluxmaların intensivliyinin artması nəticəsində yoluxmuş insan sayının, insan kütləsinin çox olması. Bu çoxluq da səhiyyə sisteminin yüklənməsinə gətirib çıxardır. Təbii ki, bu müddət ərzində bəzi insanlar tibbi xidmətə özləri gec müraciət edə bilirlər və yaxud səhiyyə sisteminin yüklənməsindən olaraq, onunla bağlı olaraq vaxtında tibbi yardımın göstərilməsində bir qədər gecikmələr də ola bilir. O cümlədən stasionara yerləşdirilmiş xəstələrin sayının həddən artıq çox olmasının da bu prosesdə müəyyən bir rolu vardır. Yəni bunları ümumi bir məcmu halında götürsək, hər bir faktorun ayrı-ayrılıqda müəyyən bir ağırlıq dərəcəsinə təzyiqini nəzərə alsaq, o baxımdan koronavirusun gedişindəki bu ağırlığın səbəbini bununla izah etmək. Əvvəllər daha çox belə deyək, müəyyən yaş həddində olan insanlar, ahıl yaşda olan insanların həyatını itirməsini müşahidə edirik. Ancaq son vaxtlar statistika göstərir ki, çox gəncləşmə var koronavirusdan ölüm hallarında. Bunun son günlər görürük ki, açıqlamalardan da mütəxəssislər deyir ki, bu yanaşı xəstəliklərin olması faktoru burada rol oynayır. Nə dərəcədə bu rol oynayır? Təbii ki, yanaşı xəstəliklərin olması hər zamanki faktordur. Bu istər hal-hazırki pandemiyanın şiddətlənməsi dövründə və yaxud bundan öncəki şiddətlənmə dövründə də burada xüsusi çəkidə bir artım yoxdur. Yanaşı xəstəliklərdə təbii ki, ağırlaşmalar mümkündür. Bunlar şəkərli diabetdir, bunlar anemiyalardır, yəni qan azlığı və bunlar digər paralel onkoloji xəstəliklərin daşıyıcıları və s. Ancaq burada yaş fərqindəki artımın və yaş fərqindəki ölüm hallarının artmasının səbəbini soruşarkən o bununla izah olunur. Ki, yəni digər birinci dalğa dırnaq içərisində dediyimiz müddətdə daha çox yaşlı insanların yoluxması müşahidə olunurdu. Bu da nə ilə əlaqədar idi? Təbii ki, ətraf mühitdə hərəkət daha çoxdur. Yəni, qapalı məkanlarda, bu qapalı məkan dedikdə biz təkcə ictimai məsələləri nəzərdə tuturuq. Həmçinin ev şəraitində də qapalı məkanlarda olma, bir ailə üzvünün yoluxması avtomatik digər ailə üzvlərinin yoluxmasını sürətləndirir. Yay aylarında tutalım, insanlar arasındakı məsafə, insanların ətraf mühitdə çox olması yoluxmaların intensivliyini bir qədər aşağı salırdı. Ancaq indi qapalı məkanlarda qışla əlaqədar daha çox olma, o cümlədən bir ailə üzvü yoluxarkən o bir ailə üzvlərinin şiddətlə yoluxmasını sürətləndirir. Təbii ki, ailədə yaşlı və yaxud gənc nəslin bir yerdə olması da yoluxmuş gənclərin sayının artmasını
artmasına gətirib çıxardı. Və yoluxmuş gənclərin sayının artması da təbii ki, yanaşı, daşıyıcı xəstəlikləri olan insanlarda bu ağırlaşmaların daha bariz meydana çıxmasına səbəb olur. Biz absolut rəqəmlərə diqqət edərək sanki bir qədər koronavirus gəncləşmişdir, artıq yoluxması kimi bir yanlış bir effekt aldı. Əslində isə yoluxmanın sayı və intensivliyi artdığından gözlə görüləcək effekt absolut rəqəmlərdə daha çox biruzə verilirdi. O baxımdan burada bu nəticələr görür. Mütəxəssislər də proqnozlaşdırırdılar təxminən bir ay əvvəl ki, bu gedişlə artıq dekabrda rəqəmlər çox ciddi artacaq. Ciddi artımsa həm də həyatını itirənlərin sayının çoxluğu demək olacaq. Və bu halda vaksinasiya olmasa, bu vəziyyət bu cür davam edərsə, hansı hal yaşana bilər, hansı fəsadlara gətirib çıxara bilər və ümumiyyətlə, vaksinasiyanın perspektivlərinin ölkəmizdə belə deyək, start verməsi perspektivini necə qiymətləndirirsiniz? Bugün bilirsiniz ki, təbibdə də briefingdə məhz bu mövzuydu gündəmdə. Bu proses uzun müddətli gedən prosesdir. Vaksinasiyanın əlaqədar Azərbaycan dövləti bir neçə aydır ki, bu istiqamətdə müxtəlif tədbirlər görür. Ancaq mən yenə bir qədər o ağırlaşmalarla əlaqədar olan insanların narahat edən suallara aydınlıq gətirmək üçün bu məsələləri bir qədər də üzərinə vurğu edərək deyirəm ki, yəni biz görüntünü görüb oradan yanlış nəticələr çıxartmamalıyıq. Yəni nədir bu? Yoluxmaların sayı artdıqca təbii ki, səhiyyə müəssisələrində, təbii ki, tibbi yardımda, təbii ki, xidmətdə istənilən bir ölkədə, istənilən inkişaf etmiş səhiyyə sistemi olan ölkədə istər-istəməz axsamalara gətirib çıxardacaqdır. Və bunlar da son nəticədə insanların sağlamlığında effekt, yəni öz mənfi effektini göstərir. O baxımdan biz o qoruyucu tədbirləri heç bir zaman kənara atmamalıyıq. Vaksinasiya isə bu qoruyucu tədbirlərdən başqa bizim effektiv mübarizəmizi sürətləndirən bir prosesə təkan verən amildir. Çünki dediyimiz kimi biz xəstəliyə təsir edən preparatlarla hələ o qədər effektiv mübarizə metodlarını tapmamışıq. O baxımdan vaksinasiya əhəmiyyətlidir. Vaksinasiya məsələsi də bundan ibarətdir ki, biz orqanizmin xaricdən yoluxmuş koronavirus törəcisinə qarşı dayanıqlığını bir qədər rahat metodla, insan orqanizminə az zərər verməklə, insan üçün diskomfort əlamətlərini çox az yaratmaqla bir növ həmin insanı koronavirusla mübarizəyə hazırlayırıq. Yəni, bunun izahı bu cürdür. Və artıq bu hazırlıq prosesi isə dövlət, sosial dövlət olduğuna görə Azərbaycan dövləti və insanların qorunması, insanların sağlamlığı ən ümdə bir amal olduğundan bu baxımdan biz peyvəndləşmənin artıq ilkin mərhələlərini tamamlamışıq. Yəni, ilkin mərhələ ondan ibarətdir ki, müvafiq peyvəndlərin araşdırılması, bilirsiniz ki, Azərbaycan Qavi Aliyansına qoşulmuşdur və peyvəndlərin alınmasında Ümumdünya Səhiyyə Təşkilatının və tətbiqində bütün deməli, xarakterik göstəricilərə, təlimatlarına uyğun şəkildə hərəkət edərək artıq mümkün ola biləcək peyvəndlər istiqamətində araşdırmanı aparmışdır. Və bu araşdırma nəticəsində bizim üçün ən uyğun olan həm səhiyyə sistemimizin alt quruluşuna, alt yapısına, infrastrukturuna uyğun olan peyvəndin yəni aşkarlanması və onun seçilməsi, o cümlədən də tətbiqi istiqamətində artıq müəyyən addımların atılması. Çünki peyvəndi almaq bu işin bir hissəsidir. Ondan öncə hansı istiqamətə tətbiq olunacaq, kimlərə tətbiq olunacaq, tətbiq olunarkən hansı kriterlər əldə əsas götürülməlidir və bunlar hazırlanır. İlk öncə də bu əlamətlər, bu proseslər hazırlandığından artıq biz peyvəndin tətbiqi istiqamətimizdə önümüzdə bir əngəl qalmamışdır. Bir əngəl vardır, insanların sağlamlığına heç bir zərər verməyəcək, insanlarımızın həyatına təhlükə yaratmayacaq və digər dünya ölkələri tərəfindən tətbiq olunmuş peyvəndin seçilib alınması. Proseslər nəyi göstərir? Bizə ən yaxın gələcəkdə nə vaxt gətirilə bilər? Mümkünsə qısaca bunu deyək. Burada artıq məsələ bundan ibarətdir ki, bildiyimiz kimi Türkiyənin tətbiq etdiyi və Çinin istehsal etdiyi inaktiva olunmuş peyvənd artıq bizim tərəfimizdə məqbul sayılır və bu peyvəndlərin tətbiqi də çox qısa bir müddət ərzində müəyyən artıq anlaşmalar vardır və bu anlaşmalar nəticəsində də peyvəndin 1-2-3 ay ərzində tətbiqi artıq mümkün olan bir şeydir. Dediyimiz kimi, amma yenə də insan sağlamlığı istiqamətində aparılan araşdırmalara tam əmin olduqdan sonra bu tətbiq həyata keçiriləcəkdir. Təşəkkür edirik Müşfiq müəllim, sizə studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız və bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı Milli Məclisin Səhiyyə Komitəsinin üzvü millət vəkili Müşfiq Məmmədli idi. Biz sizlə sağollaşırıq. Salamat qalın və ən əsası sağlam olun.